Azərbaycanın regionda yaratdığı reallıq fonunda yeni şərtlərin olduğu da bir gerçəklikdir. Bugün Azərbaycan istər hərbi, istər hüquqi, istərsə də diplomatik anlamda bölgədə tam üstünlüyə sahibdir. Yeni reallıqları Ermənistandakı revanşistlər qəbul etmək istəməsə də, Qarabağda yaşayan erməni əsilli Azərbaycan vətəndaşları vəziyyətlə barışıblar. Yəni barışmağa məcburdular. Onlar Azərbaycanın hərbi iqtisadi gücünü, işğaldan azad edilmiş ərazilərdə aparılan geniş miqyaslı tikinti quruculuq işlərini görürlər və təbii ki, Ermənistanla müqayisədə edirlər. Bundan başqa onlar 30 il ərzində müharibə, savaş ideologiyası ilə yaşamağın nə ilə nəticələndiyini də həyatlarında yaşayıblar və bu məşəqqət artıq onları cana doyurub. Belə bir gerçəklik fonunda Azərbaycan onlara sosial rifah, sabitlik və sakit güzaran vəd edir və ortada təcrübə də var. Azərbaycanın dünyada tolerant ölkə olduğu gerçəkliyini hər kəs bilir və bunu təqdir edir. Azərbaycan çox tolerant, dözümlü bir ölkədir. Çoxlu sayda etnik qruplar yaşayır. Hətta biz bəzən bunu fəxr hissi ilə Azərbaycanla bağlı keçirilən beynəlxalq təşkilatların müzakirələrində qeyd edirik. Azərbaycan Respublikasının ərazisində yaşayan bütün insanlar, o cümlədən Qarabağ bölgəsində Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi ərazimizdə yaşayan bütün sakinlər Azərbaycan vətəndaşlığı əldə etdikdən sonra müvafiq hüquqlardan və imtiyazlardan da istifadə edə bilərlər. Təbii ki, bundan ötürü ilk növbədə Qarabağda mövcud olan qanunsuz ünsürlərin mövcudluğuna son qoyulmalıdır və beləliklə də orada yaşayan insanların bundan sonra normal, firavan həyatı, şəraiti təmin edilə bilər. Bəli, gerçəklik budur. Qarabağda yaşayan ermənilərin gələcəyi ancaq Azərbaycan cəmiyyətinə inteqrasiyadan keçir. Bunu anlayıb qəbul etmək asan olmasa da, amma mümkünsüz də deyil.